Hormonal analizləri səhv saatda verəndə nə baş verir? Bu cümləni çox eşidirəm. Analiz verdim, amma nəticələrim mənə uyğun gəlmir. Bəzi pasientlər deyir ki, çox yorğunam, amma hormonlarım normaldır. Özümü yaxşı hiss etmirəm, amma analizlər qorxutmur. Və bir həkim başqa cür dedi, digəri tam əksini söylədi və insan çaşbaş qalır. Burada çox vacib bir həqiqət vardır. Hormonal analiz səhv ola bilər, amma laboratoriya səhvi olmadan. Yəni qan düzgün götürülüb, analiz texniki olaraq doğrudur, amma analizin zamanlaması səhvdir. Bu isə diaqnozu, müalicəni, hətta insanın özünə baxışını belə dəyişə bilir. Təsəvvür edin ki, bir insanın şəklini çəkirsən, eyni insan, eyni kamera, amma biri gecə yuxusuz və stressli halında çəkilib, digəri isə səhər daha dinc və sakit halında çəkilib. Şəkil fərqli görünəcək, düzdürmü? Hormonal analizlər də belədir. Bədənin bir anlıq fotosudur. Əgər bu foto səhv işıqda çəkilirsə, şəkil səni aldada biləcəkdir. İndi əsas sual. Niyə saat bu qədər önəmlidir? İlk öncə hormonların sirkad ritmi vardır. Bədən 24 saatlıq ritmlə işləyir və bir çox hormon səhərlər yüksək, axşamlar isə aşağı olur. Belə proqramlanıb orqanizm. Kortizol buna ən klassik nümunədir. Səhər yüksək olmalıdır. Əgər səhər aşağı çıxırsa, problem olaraq qiymətləndirilə bilir. Amma analiz günorta, axşam və gec saatlarda verilirsə, bu normal fizioloji olaraq azalmanı göstərəcək. Ancaq bu artıq patologiya deyil. Testosteron və digər hormonlar, xüsusən prolaktin, adrenokortikotrop hormon, həmçinin saatdan çox asılıdır. Testosteron səhər saatlarında ölçülməlidir. Axşam verilən analiz aşağı olması diaqnozu səhv yönlə apara bilər. Stress və yuxusuzluq təsiridir. Analiz günü yuxusuz gecə keçirmişiksə, yol stressi, qorxumuz varsa, prolaktin və kortizolu süni olaraq yüksəldə bilər və bu zaman olmayan problem kimi görünə bilər. İnsan lazımsız müalicələr ala bilər. Aybaşı dövrü və saat bu da əsas faktorlardandır. Reproduktiv hormonlar günə, dövrə həssasdırlar. Yanlış gündə, yanlış saatda verilən analiz tam fərqli hekayə danışa bilər və bu hekayə bədənin real vəziyyətini qiymətləndirməyə bilər. Bu zaman nə edəcəyik? Düzgün yanaşmamız necədir? Hormonal analiz təsadüfi verilmir. Nə edəcəyik? İlk öncə analizi vaxtım var deyə yox, planla vermək lazımdır. İkincisi, səhər saatlarını üstün tutmaq lazımdır. Xüsusən səhər 8-10 arası analizləri bitirmənizdə fayda vardır. Üçüncüsü, ac qarnına, yuxulu, nisbətən sakit halda veririk. Dördüncüsü, aybaşı gününü mütləq qeyd etməmiz lazımdır. Beşincisi, analizi təkcə rəqəm kimi yox, həmçinin kontekstdə, yəni pasientin şikayətləri və klinik əlamətlərlə şərh edilməsi lazımdır. Və bu nöqtədə endokrinoloq rolu çox vacibdir. Çünki eyni nəticə bir insanda normal, digərində isə problemli görülə bilir. Səhv vaxtda verilən analiz həmçinin səhv də diaqnoz qoyacaqdır. Diaqnoz analizdən yox, yalnız klinik qiymətləndirilməndən sonra qoyulması lazımdır. Və ona görə də həkim müayinəsi olmadan analiz vermənizi tövsiyə etmirəm. Bu videonu paylaşaraq siz nə edəcəksiniz? Sadəcə texniki bilgini ötürməyəcəksiniz. Bu video həmçinin səhv diaqnoz alanlar üçündür. Lazımsız dərmanlar içənlər üçündür. Mənim hormonlarım pozulub deyə özünü və ətrafdakıları qorxudanlar üçündür. Bəzən problem hormonda yox, onun verildiyi saatdadır və bu məlumatı paylaşmaq bir insanın aylarla, bəzən illərlə səhv müalicə almasının qarşısını ala bilər. Özünüzdən müğayət olun. Əgər videonu sona qədər izlədinizsə, kanalıma abunə olmağı, videonu bəyənməyi və əlbəttə ki, paylaşmağı unutmayın. Sağ olun.